Loki Moki şokolad kremlərinin baş sponsorluğu ilə Azərbaycanın səsi bala yarışması davam edir. Reklamlar bitti. ATV kanalında Azərbaycanın səsi bala yarışması davam edir və Nasləri xanımın komandasından olan bugünün 4-cü iştirakçısı gəlir. Söhbət Mikail Şahverdiyevdən gəlir. Gedir. Mikail, xoş gördük səni. Sən də bugün milli geyinmisən. İstəyirəm mahnını özünü açıqlayasan ki, niyə bax bugün belə hazırlaşmışsan? Mən Gəncədən gəlirəm, mahnısını oxuyacağam. Özün də Gəncədən gəlirsən yoxsa? Yox, Laçından. Mikail, səni səhnədə bilirəm, rəqs qrupu da müşahidə edəcək, rəqs də edəcəksən deyəsən. Yox, rəqs eləməyəcəm, mahnı oxuyacağam. Onlar da səninlə bir yerdə səhnəni paylaşacaq. Bəli. Yaxşı Mikail, sənə uğurlar arzu edirəm. Bir çağırışın var mı sənə səs versinlər? Buyur. Hər kəsi bizi izləyən hər kəsi salamlayıram. SV rəqs qrupuna təşəkkür edirəm yanımda olduqları üçün. Çox sağ ol Mikailə. Uğurlar arzu edirəm və qeyd eləyək ki, Mikailin SMS kodu 65-dir. Bəyənsəniz